Vergi məcəlləsinə təsdiqlənən dəyişikliklərdən biri də xidməti müqavilə əsasında fəaliyyət göstərən şəxslərlə bağlıdır. Bu kateqoriyada olan vətəndaşların vergi və sosial sığorta haqlarının ödənişində hansı yeniliklər var? Bu barədə növbəti materialda. Hazırda xidməti müqavilə əsasında fəaliyyət göstərən fərdi sahibkar olan fiziki şəxslər gəlirlərinin 4% həcmində vergi, 26 manat məbləğində isə məcburi sosial sığorta haqqı ödəyirlər. Vergi məsələsində edilən dəyişikliyə əsasən, sahibkarlıq subyektlərinə xidmət göstərən fərdi sahibkarlar sadələşdirilmiş verginin ödəyicisi ola bilməyəcəklər. Bu isə o deməkdir ki, VÖN əsasında fəaliyyət göstərən konsaltinq, mühasibat, ofislərdə təmizlik işləri və digər xidmətlər təklif edən fiziki şəxslər 20% gəlir vergisi ödəməli olacaqlar. Lakin bu şəxslərə güzəşlər də nəzərdə tutulub. Həmin şəxslər gəlir vergisinin ödəyişli kimi uçota alınacaqlar və bu zaman əldə etdikləri gəlirdən öz xərclərini çıxmaq imkanına malik olacaqlar və xərclər çıxıldıqdan sonra özlərinə qalan gəlirin də 75% vergidən azad olunacaq və yerdə qalan məbləğdən 20% dövlət büdcəsinə vergi ödəniləcəkdir. Sahibkarlıq fəaliyyəti göstərən fiziki şəxs mülki xarakterli müqavilə əsasında xidmət göstərirsə, o zaman həmin sahibkarlıq fəaliyyətlə məşğul olan fiziki şəxs minimum aylıq əmək haqqının müəyyən faiz nisbətində sosial sığorta haqqını müstəqil surətdə hesablayır və ödəyir. Yəni, sahibkar olan və müqavilə əsasında xidmət göstərən fiziki şəxslər ödənilən gəlirlərdən ödəmə mənbəyində sosial sığorta haqlarının tutulması qanunvericilikdə müəyyən edilməmişdir. VÖN-i olmayan, lakin xidməti müqavilə əsasında fəaliyyət göstərən fiziki şəxslərin vergi və sosial sığorta ödənişlərində isə heç bir dəyişiklik baş verməyib. Məsələn, ayda bir dəfə hər hansı bir şirkətin kompüterlərinə xidmət göstərən şəxs bunun qarşılığında 100 manat almalıdırsa, şirkət pulu ödəyərkən yerində 14 manat vergiyə, 25 manat isə sosial sığorta haqqına çıxıb, ona 61 manat ödəyir. Daha sonra şirkət ödəmə mənbəyində tutduğu vəsaiti aidiyyəti üzrə köçürməlidir. Mülki xarakterli müqavilə əsasında işləyən fiziki şəxslər vergi orqanında uçotları yoxdursa, həmin şəxslərə ödənilən gəlirdən ödəmə mənbəyində 14% dərəcəli vergi, eyni zamanda 25% dərəcəli sosial sığorta haqları tutulur. Yəni, mülki xarakterli müqavilə əsasında çalışan fiziki şəxslərin vergi və sosial sığorta üzrə öhdəliklərində hər hansı dəyişiklik baş verməmişdir. Qeyd edək ki, vergi məcəlləsinə edilən dəyişikliklər 1 yanvar 2019-cu ildən qüvvəyə minəcək. Səbuhi Turan, Səbuhi Mustafayev, İqtisadi Zona.